Çin'in liman şehirlerinden biri. Mühafizəçi Charles Chan yoxlama apararken bir kadının gizli yolla tiryak keçirmek istediğini görür. Lakin bu kadının acınacaqlı vəziyyətdə olduğu için böyle bir addım attığını düşünür ve kadını həbs etmək əvəzinə görməməzlikdən gelerek onu bırakır. Bu kadın Li Li Chan idi. Li Li Chan gələcəkdə onun həyat yoldaşı və Jackie Chan'ın anası olacaq. Əsl adı Fan Shilun olan Çinli məşhur aktyor, kaskadyor, rejissor, döyüş ustası və xeyriyyəçi Jackie Chan 1954-cü ildə aprelin 7-ci dünyaya gəlib. Məktəb illərində dərsdə oturmağı heç sevmirdi. Valideynləri onu 10 illik Çin Dram Akademiyasına yazdırır. Ağır şərtlər altında akademiyada təhsil almaq onun üçün çətin olsa da, aktyor bu məktəbdə çox şey öyrənir. Valideynləri Avstraliyaya işləməyə getdikdən sonra Fan Shilun tamamilə tək qalır. Bir müddət sonra akademiyadan ayrılan Fan Shilunu valideynləri Avstraliyaya çağırsa da, o, həyatda öz ayaqları üstə durmaq istədiyini deyərək onların yanına getməkdən imtina edir. Bir gün o, akademiyadan bir dostu, Sammo Xun ilə rastlaşır. Sammo Xun ona kinolarda stabil maaş karşılığında kaskadör işlemeyi təklif edir və o razılaşır. 1972-ci ildə Sammo Xun'un vasitəçiliyi ilə o, Bruce Lee'nin baş rol aldığı Qəzəbin Yumruğu filmində Lee'nin düşməninin dublörü olur. Burada işinin öhdəsindən məharətlə gəldiyi üçün Bruce Lee onu qucaqlayaraq minnətdarlığını bildirir. Shilun sonralar bu anı belə xatırlayacaq. Lee'nin mənə toxunması məni xoşbəxt etmişdi. Bir il sonra isə Əjdahanın çıxışı filmində Shilun yenidən Lee ilə ekranda görünür. Lakin həmin il Bruce Lee dünyasını dəyişir və aktyor Avstraliyaya, valideynlərinin yanına gedir. Avstraliyada tikintidə işə düzəlmək üçün Jack adlı bir nəfər onu müdürün yanına gətirir. Müdür ondan adını soruşur. Lakin qəliz səsləndiyi üçün Jack müdürə Fan Shilun'un əvəzinə işçinin adının Jack olduğunu deyir. Daha sonra vətəninə qayıdan Fan Shilun Jack adının sonuna i hərfini əlavə edərək filmlərdə Jackie Chan adı ilə çəkilməyə başlayır. Beləcə dünya onu Jackie Chan adı ilə tanıyacaq və sevəcək. Filmlərində bütün trükləri öz yerinə yetirir. Buna görə çoxlu zədə alsa da o işini sevir və yalnız yaşa dolduqdan sonra dublörlardan istifadə edir. Heç vaxt mənfi obraz canlandırmayan və kadrda heç kimi öldürməyən milyonların sevimlisi Jackie Chan'a ilk vaxtlar yeni Bruce Lee deyirdilər. Lakin Jackie Chan bununla razılaşmırdı. Bruce Lee'ni özünün komedi hesab etsə də, o kinoda öz olmaq istəyirdi. Və o buna nail olabilir. Mən dünyada sülh istəyirəm, deyən Jackie Chan, öz adını dünya kino tarixinə qızıl hərflərlə yazmağı bacarıb.